Salam dostlar, Trigin Tesseptim kanalına xoş gəlmişsiniz. Bəli, mən ölməmişəm, hələ sağam, hələ yaşayıram. Və bugün sizinlə Ancestors The Humankind Odyssey. Ancestors nədir? Qohum əqraba deyəcəm, pis çıxacaq. Nəsil kök deyəcəm, pis çıxacaq. Və uşam, Ancestor deyəsən, əzdadlar deməkdir. Deyəsən, belə bir şey söz deməkdir. Oyun nə haqqındadır? Oyun... Evolusiya haqqında. Evolusiya nədir? Fuck. Evolusiya nədir Azərbaycan dilində? Ancestors Azərbaycan dilində atalar demək, ulu babalar, dədə baba. Yox, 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 yox. Bu opsiyon da ondan. Evolution nədir gözü görüm. Təkamül. Hə, təkamül oyunudur. Oynadığımız oyun təkamül oyunudur. Meymundan başlayırıq. Belə pis çıxmasın və dayan, gözdə. Mən burada bir res kontrolları falan qurdalamışam özüm uyğun. Bir dənə təzə Triginta Septem nəsli yaradaq. Triginta Septem nəsli yaratdıq. Birinci dəfədir. Hə, bu deyir oyuncunun köməyi. Oyuncunun köməyi nə dərəcədə olsun? Yəni total. Hamısı olsun. Kişi olaq, qadın olaq, ya random. Əlbəttə ki, kişi. Getdik. Və biz çoxalmalıyıq, eləməliyik falan. Onları kim görsün, mən görəcəm də. Yəni. Mən çoxaldacam onları. Hə, deməli, oyun haqqında qısa deyim. Oyun təzə çıxıb, səhv eləmirəmsə, Epic Game Store-da, bilirsiniz də, Steam-lə Epic Game bu dəqiqə müharibədədir. Çüt-çüt. Hə, Epic Game-də var. Qiyməti yadımda deyil dəqiq. Steam-də hələ çıxmayıb. Bir nə ekskluziv Epic Store üçün. Oyun təkamül nəzəriyyəsi haqqındadır. Bəlkə insanlar meymunlardan falan yaranıb falan feşməkən. Xahiş eləm orada kommentlərdə yazmayın. Dini söhbətlər eləməyin. Oyunu səhv çıxarmağa çalışmayın. Oyundur, oynayırıq. O tərəfə, bu tərəfə yoxdur. Hə. Heç bir şey, meymundan başlayırıq, get-gedə yeni şeylər öyrənirik, nə bilim, öyrənə-öyrənə gedirik, sonra təkamül edirik, sonra nə bilim, nəsil dəyişirik, nə bilim, qəşəy maraqlı oyundur. Aha. Birinci fəsil bizdən əvvəl. Aha. Meymun balıq tapdı, meymunlar balıq yiyir. Ş**i bilir, yiyir. Çıx ağaca, ağaçdır. Balıq yeməyə görə ağaca niyə çıxırsan? Amıq. Əlində balıqın özünə tə tullanırıq. Yiyir. Uy bilə, quşun yekəliyinə bax. Getdi. Taksi xidməti sifariş eləmişdi. Ay bilə. Gədə pox oldu. Gədə pox oldu. Aha. Biz olduq gədə. Hə. Deməli, məqsəd. Məqsəd deyir, evinə gev çatmaqdır. Və obşim, düymələrdən görürük. Intelligence, ağıl. Ağılı necə istifadə edirik? E düyməsini basırıq. E düyməsini bastıq. Aha. Özdə oyun 30 FPS-dən artıq vermir nəsə, məndən asılı deyil, yəni oyun çüt-çüt donodon olacaq. Hə. Hə, və bəkəm, nə deyir, fokus. Fokus düyməni sol düymə ilə mouse-un, fokus olduq. Hə, eynən yadda saxlayırıq ora, deməli ora getməliyik. Intelligence deyir. Ah, şeşüyü kəşf eləməyə kömək eləyir, məsəl üçün belə. Hə, ora gizlənmə yeridir, burada gizlənmə yeridir, buranı seçmişik, hə. Q düyməsi, yəni ingilislərin Q-su. İngilislərin Q-su iyiləməkdir. Sağ düyməni vursam, amma eşitməkdir. Hə, eşitmək üçün yerə yerindən tərpənməyəsən. Hə, heç bir şey. Z düyməsində vurursan, kişi kimi ayağa qalxmaq üçün.
Yaxşı, getdik. Da, su bizi aparmayacaq orada. Aparmadı, yox. Da, getdik, getdik, getdik. Hara gedirik? Evimizə gedirik yəqin ki. O birisi meymunların yanında. İndi bunun anası öldü. Buna kim baxacaq? Yetim qaldı bu. Bunu kim böyüdəcək? Kim yedirəcək? Nədir bura? Hə, gizlən. Gizlən. Hə, gizləndi. Elə bu, vəsə. Başa düşmədim. Tak. Space-i saxlayırıq qaçmaq üçün. Buraxırıq hoppanmaq üçün. Sağ düymə anqırmaq üçün. Yox. Sağ düymə. Sağ düymə rəqs eləmək üçündür. Okey. Z uzanmaq üçün. Q. Aha. Q deməli hissiyatdır. Hissiyat. Z ayağı qalxmaqdır. E də ağıl. Ayda, bunları bir-bir araşdırmaq var. Deməli, millət, burada tema nədir? Burada deməli, görürsünüz bu işarələri hamısını. Bu işarələrə gəlirsiniz. Bu işarələri tapsız kəşf edirsiniz də. Və ağlınız artır. Get-gedə təkamül edirsiniz, nə bilim, genetik dəyişikliklər falan olur, nə bilim. Prosta bunları belə eləməkdən adam zayov olar. Gözlə, yaxşı, getdik. Tak, bizə o balacanı tapmaqla tapşırıq verdilər. Sual, o hardadır bu dəqiqə? Hə, tana. Bax, oldu balaca, elə. Getdi onun yanına. Balaca yekələndi deyəsən. Yox. Bu kimdir? Sən kimsən? Qarnın ağrıyır. Qarnın ağrıyır sənin. Sana verim mən. Tetrasklin yoxdur, aspirin zad. Bunlar bu dövrdə yoxdur. Mən sana verim indi, yaxşı. Neyse. Dayan, bizə balacanı tapmaq lazımdır. Biraz qarnı ağrısından dursun. Gəl, bunu xilas eləyərik sonra. Balaca hardadır? Aha, o gözə görüm. Nə var orada? Bundan niyə ağaca çıxıb düşən millər? Meymunsuz, amıqsız. Dən, sən də yox. Balaca hanı? Bizə bu dəqiqə mən kisət balacanı tapmaq missiya. Səsini eşdirəm özü yoxdur. Qulağımın dibində bayaqdan anqırır. Amma hardasan? Bütün çərrədim. Hardasan amıq? Bax, lazım idi anana sən balıqla yuxarı ağaca çıxmaq. Bütün video deyinəcəm, bax onlara indi mən. Bax, o başda nəsə var gözdə. Bəlkə o da. Bəlkə odur. Yox, o deyil. Bəlkə onun yanına getdikdə o şey, qarın ağrısına düşən meymundur. Vağzal şarmasından yiyib. İndi qarın ağrısına düşüb. Deməli, gözlə. Sən nəsən belə? Tapdıq. Tapdıq, gözlə. Tapdıq, tapdıq, tapdıq. Tapdıq, gəl. Getdik. Hop, hop elə.
Bax belə bu arada oyunu yaradanlar Assassin's Creed oyununu yaradanlar da, yəni ona görə Assassin's Creed-dəki kimi ora-bura tullanmaq var, belə parkur falan var. Tapdıq. Uşağı rahatlaşdırmaq. Düyməni vurursan, uşaq anqırdıqca sən də anqırırsan. Okey. Hə, uşaq anqırdı, mən anqırıram. Uşaq anqırdı, mən də. Vəsio, gəl gedik, gəl. Gəl qadan alaram, gəl, gəl. Gəl yetdik, aparım, gəl. Anan rəhmətlik, gəl gedik, aparaq səni. Balıq yiyirdiz. Gəl yetdik. Aha. İndi məncə bu uşağı aparaq, ataq... Blə. Xəritə yox deyə burada, mən haradan bilim bunlar ara qayıtmalıdır. Yaxşı. Ağaca çıxa bilirsən, hə, çıxır, hə. Məli başda çıxır. Ortadakı düymə nədir? Bax, yanıb sönür, yaşıl. Başa çamıram, o candı, nədir? Niyə mi qat deyir bəs, yaxşı. Aa, bu ağaclardan yıxılsan, pox olmaq ehtimalı böyükdür. Məncə də yəni. Məncə xüsusi bir məntiq lazım deyil bunu başa düşmək üçün. Meymunlar pişiklər deyil, yəni dörd ayaq üstə düşsünlər. Dəyəni düz gəldim elə, getdik. Qaça bilmirsiniz bəli, söyləyək əvv qaçdı. Daq, birinci missiyamızı yerinə yetirdik, uşağı mən hara atım. Aha. Gedin, indi krokodil isim bizi burada. Buna uğraşın heç vecinə deyil, anasını yedilər bəyək. Özü quş yedi ha, quş. Quş anasını yedi vecinə deyil. Hə, nə oldu? Nə oldu? İçib gəlib, sənin üstün niyə belə ilənir? Dava salır arvad. Sakitləş, sakitləş, sakitləş. Aa, atasıdır! Atası, atası. Nə? Aha. Deyək, yaxşı yiy, yaxşı iç, yaxşı yat. Ki, dözümlülüyün olsun. Okey. Yaxşı. Yaxşı, yaxşı. Deyir, dayan, dayan. Dayananda nəsə eləyə bilirsəm. İndi əlimdə o poxu mən götürmüşəm də. Məncə bu uşaq mənə mani olur. Uşağı mən necə atım buralara? Mən uşağı necə atım bura? Ay, ikincisi qoşuldu. Ay, düş aşağı ikiniz də, avtobus deyilə bil, buna, ay, meymunam, ey, avtobus yox, necə düşürdüm sizi? Mən necə düşürdüm bunları? Aha. Belə baxdı ki, bülə, bu nə də, nə baba şeydir. Yeni yemək kəşf edildi. Yiy geçsin. Bizdə adətdə axı. Əlinə aldığını apar ağzına. Meymunlarda da təbii ki. Birinci şəxs adından danışıram da, indi sonra məni söhbət atırmayın. Of, mən indi bunu necə atım bu meymunlara, ayda. Uzansam gələn qopallar üstümdən. Hə, atmaq olur. Rədd olun, davay. Davay, qaç. Qırılın burdan. Şükür, hə. Şükür, şükür. Bu nədir? Hı-hı. Baxır belə yarpaqlara, nə zor şeydir bu. Özünüzə bəlkə alt paltar düzəldək bundan. Yaxşı, atdıq.
At getsin. At getsin, at getsin, lazım deyil. At getsin pox əlindən. Bu nədir? Kəpənəyi tutmaq olar. O küncdə nəsə öz-özünü açılır. Mən xəbərim yoxdur. O nə açılır orada? Deməli, millət, burada bir siz nə eləmək lazımdır? Burada əlinə alırsan, hər şeyi yiyirsən. Əlinə alırsan, hər şeyi baxırsan, sonra inkişaf eləyirsən. Ha, yedik. Öz də bir ləzzətlə də yiyir, bir ləzzətlə də yiyir. Bax, burada bayaq əlimizə türkü məsəlini almışdıq. Hə, bax, bundan almışdıq. Bax, görüm nədir. Deməli, uşaqlar, mən bayaqdan bunu tutanmırdım temasını. Sən demək, sol düyməni basıb saxlayırsan, bir də Q düyməsi var. Q düyməsini də basıb saxlayırsan, səhv eləmirəmsə. Onda araşdırır onu. Bobsim, burada nədir? Gözə görüm. Bu nədir? Hə, biz bunu araşdırmışdıq. Nə verdi? Hə, yatmaq üçün bir də nə isə üçün istifadə olunur. Bu nədir? Biz bunu bayaq götürdük, hə. Qırmızı nə idisə. Deməli, burdan hara gedə bilərik? Sual. Gəlin burdan çıxaq yuxarı. Çıxaq yuxarı. O videoda gördüyümüz pişik falan onlar yenə qarşımıza çıxacaq da. Çünki mən bu oyunun bir-iki dənə videosuna baxmışam. Bilirəm də, yəni orada poxpağa qarışır. Götünü rahat yerə qoyan kimi gəlir pişik yiyir. Tak, gözdə. O, bu nədir bilinmir? O nədir? Oh! Ah, leş! Leş tapdıq. O deyəsən ölən meymunun leşi daha. Tak, bu nədir belə? Bu da bilinməyən bir şeydir. Hə, iki düyməni basıb saxlayacam. Hə, nə? Tualet kağızı kəşf olundu. Tak, bu nədir? O, heç daş. Bu nədir? Və oradakı. Buradakı nədir? Çıbıqlardan götmək olur, görəsən. O, çıbıqlar yaxşı şeydir. Ondan tapmaq lazımdır ki, nəyəsə, kimisə döyə bilək. Tak, bu nədir? Aha. Araşdır, görüm çıbıqı. Və pişikləri bundan dövmək olur məncə. Yeni alət kəşf olundu. Bundan heç nə eləmək olmur bəs. Bunu necə deyişim, mən şey eləyim, təmizləyim. Tak, başqa... Aya, biz siz zayob olacaq məyə bunları kəşf eləməklə. Dən o, leş hardadır? Leş tərəf bəki gedək. Nə fikirərsiniz? O nədir? Bilmək olmur. Yo, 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 oradan tullanmaq istəmirəm. Ölüb eləyərəm, lazım deyil. Of, yaxşı, gözdə görək bu tərəfə. Bu tərəfə tullanmaq olar. Yox, yox, yox! Mən divandan yerə tullananda əyğim qırılır. Bu, buradan bura tullandı haraları. Dayan, bu nədir belə, üç bıcaq? Nədir o üç bıcaq elə? Gidə üç bıcağa tərəf. Yolda hər şeyi kəşf eləyə. Bu nədir yaxşı? Bu nədir? Aha. Daş.
Aha. Bu iş bucaqlara getmək lazımdır. Bu iş bucaqlar nədirsə yaxşı şey oxşuyur. Yaxşı, gedək görək. Amma sən harasa qırmadın sən, çünki nəsə yavaş yediysən önce. Dili açılmağına hələ neçə milyon il var, tək işte meymunu çox danışdırmayaq. Da, yuxarıdadır. Daşa bilə çıxa bilərsən, hə çıxır, əlbəttə ki çıxır. Belə sual verirəm. Bak, ora nədir, hara? Ay, o quşun bizi gətirdiyi yerdir, deyəsən. Bizi yox da, yəni meymunun qohumlarından birini aparıb orada gidi quş. İndi gözləyəm biz nəyi kəşf eləməliydik burada. Hanı iş bucaq? Üçbucaq harda sallaşır bab şey, mən başa çatmadım. Mən nə elədim indi? Hə, yeni yer açdım, heç bir şey. Başa düşdüm. Hı. Sözlərimi geri alıram, üç bucaq elə belə şeymiş. Bu nədir? Aha, indi yaşadığımız yer. Harasa. Kəşf eləmədiyimiz nəsə. İki dənə kəşf eləmədiyimiz nəsə. Üç dənə kəşf eləmədiyimiz nəsə? Yaxşı. Çıxamsan insan bunun üstündə. Ay, amık. Tak, oradan harasa çıxıb getməyə çalışıram. Çıxdına? Çıxsana mı? Nə əcəb başqa heyvanlar yoxdur? Özü çox qaranlıqdır ya bura. Bura niyə belə qaranlıqdır? Bax, maksimuma vurmuş ama şey ışığı. Kompüterin ışığını. Yenə də qaranlıqdır, görmürəm heç nə. Demək olar görmürəm. Abi, indi açıldı ışıq. Tak, dur görüm buradan nə ara kəşf eləyirik. Davanın başına çıxmağa xot var belə. Bəlkə gedən təkamül eləyəyim bir dənə. Elə danışıram, elə bil normal bir şeydir, gedir təkamül eləyir. Mən bir siz nə istəyirdim? Yo yo, ümid edirəm tullanmadım yerə, hə. Mən bir siz nə istəyirdim? İstəyirdim o meydi tapaq, meydi. Aparıb bastıraq. İcazə varsa. Nədir bu? Nədir bu? Kəşf eləyirik bura. Nə var? Daşın altında nəsə var? Qaldır apar. Qaldır götür. Qaldır gör nə var. Qaldırmaq olar bunu. Yazır ki, qaldırılan. Adətən bunu çöplə falan qaldırırlar ağacına. Bu qarın... Aha, qarın ağrısına düşən meymun. Bəlkə acıdır o, qarın ağrısı deyil o. Yatmaq olmaz. Yatın biraz hava dəyişsin. Qaranlıqda heç nə eləmək olmur. Ey, ümumiyyətlə heç. Heç nə görmürsən. Yat biraz. Et, hoppanmaq yox, yat. Sleep. Yatmaq. Ha, basılı saxlamaq lazımdır yatmaq üçün.
Mən də deyirəm bu amıq gözünü yumdu, açdı, niyə durdu bir də? Memnunlar yuxular da görür, ona bax. Yaxşıdır, dur. Mhm, su içmək lazımdır. Suyum çox azdır. Deyir, su içə, yaxşı. Suyu da kəşf eləməliyik, məzələn səndən. Ana, memunlar da gəldi sıraz, gə bilmirdiniz də amıqlar, gə gəf yoxlayamırdınız, eləmirsiniz. Görməmişlər kimi sıraz gəldilər. Ta bilmirəm nə qədəm içmək lazımdır. Mən də bəs eləyər. Dəyən, gözlə burada yemək vardır, aradasa. O, məncə çöldəki meymun qarnı ağırmır, acından ölür o. Ona mən sizə yemək falan verməliyik də. Mən elə təxmin eləyirəm. Aparaq bunu, verək ona. Olacaq bizim tərəfdən.